Mirəclər bir dəfə 52 peraşki yiyib. Mirəclər, sən bu nəticə ilə çox rahat Guinness-in rekordluğa kitabına düşə bilərsən. Orada bizə nə vaxt yemişdim 52 dənə piraşkini? Deməli, gün ərzində acıydım. Abi, səhəz aftar qələyə bildim, çay çəmmədim, abid deyəm mən. Axşam saat arası bir 8 işdir, qaçan çatladım özüm ora ki, piraşkı o vaxt isti olur da, qariyyət olur. Oturdum orada Hüseyin dayı vardı, ay Hüseyin dayı ver gəlsin. Yedim, bir tuturdum ayağı. 4 maaş ya 5 maaş ötürdüm. Dedim abi, nə qədə yiymişəm ki? Bu boşları sahibim abi, yazacaq o dəftə, deyərli 2 dənə. Dirəli 2 dənə yiymişəm. Araç, bir oturum mən etsədə piraşkı yiyərsən. Ən az vaxtında. Avazlar 60-dan yerəm. Yürü gitmə 52. 52-dən yemişəm deyirəm inan. Avazlar 60-dan yerəm. Peraşkırdan peraşkıya fark var. Olmaya peraşkı bir şey isən.